Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qadın qohumunu öldürməkdə şübhəli bilinən şəxs saxlanılıb. Oxu24.com xəbər verir ki, bu barədə Xızır rayon prokurorluğu məlumat yayıb. Mayın 13-ü saat 18 radələrində Xızır rayonu Giləzi qəsəbəsində yerləşən fərdi yaşayış evlərindən birində 1999-cu il təvəllüdlü Ləman Qurbanovanın ölməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla 1974-cü il təvəllüdü Talik Qurbanovun qohumu Ləman Qurbanovu boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xızır rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə şübhəli şəxs qismində saxlanılan Talik Qurbanov hadisədən sonra könüllü olaraq istintaqa təslim olub. İbtidai istintaq davam edir. Baku TV-nin əməkdaşları qətlin baş verdiyi ərazidə Giləzi qəsəbəsində olub. Mərhumun atası Asim Məlikov hadisənin planlı şəkildə baş verdiyini iddia edib. Onun sözlərindən belə məlum olub ki, qətli törədən şəxs mərhumun mobil telefon istifadə etməsindən narazı olub.